Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində göl panoramalı gözəl bir mənzil təqdim edəcəm sizə. Mənzilimiz deməli, təzə çəkilən Sibriz yolu üzərində yerləşir. Panoraması əla bir panoraması var. Xırdalan şəhərindədir. Əla bir yerdədir. İnşallah ki, evi videonun irəliləyən dəqiqələrində sizə təqdim eləyəcəm. Ümumi sahəsi 70 kvadratdır. Keçək mənzillə yaxından tanış olaq. Mənzilimizin daxilindəyik. Xanımlar və cənablar, deməli, burada yerləşir yataq otağı, eyvanla çıxışı var. Gözəl bir mənzildir. Döşəmə hissəsi parketdir. Gördüyünüz kimi müasir üslubda qapılar da quraşdırılıb evə. Geniş bir yataq otağı var. Qiyməti mükəmməl bir qiymətdir. Deməli, dəhliz hissəsi gördüyünüz kimi kerama qranitdir, istipolla təchiz olunub, giriş qapısını görürsüz. Ən əsas da bunun sanitar qovşağı çox böyükdür. Geniş bir sanitar qovşağı var. Qiyməti, ilkin start qiymət 92 min manatdır, real alıcısına endirim olunacaq sahibi tərəfindən. Gördüyünüz kimi burada da qonaq otağıdır. Qonaq otağının baş tərəfində də dəyərli müştərilərimiz mətbəxin görürsüz. Belə bir gözəl mətbəx mebeli ilə yığılıb, tam hazır vəziyyətdədir. Gördüyünüz kimi göl panoramalıdır. Xeyirli, uğurlu olsun alıcısına da, satıcısına da. Əla bir mənzildir. Dəyərli müştərilərim, bu mənzillə kim maraqlanmaq istəsə, mənim əlaqə nömrəm səhifəmdə qeyd olunub. Mənimlə əlaqə saxlaya bilərsiniz. Orada başqa evlər də qeyd etmişəm. Səhifəmdə var, baxa bilərsiniz. Bu gözəl mənzil 70 kvadratdır, ümumi sahəsi qiymət 92 mindir. Sənədi hələ ki müqavilədir. Xırdalan şəhərində yerləşir. Gold Residence yaşayış kompleksində. Bu günlük bu qədər dəyərli müştərilərimiz. Sağ olun, izləmədə qalın.